Salam, mənim adım Asifdir. Mənim sizə unikal bir təklifim var. Prospekt Akademiyası biliklərinizi digərləri ilə paylaşma imkanı yaradır. Bizə qoşularaq öz qeyri-adi imkanlarınızı video vasitəsilə dünyaya sürətlə yaya bilərsiniz. Əgər bilik və istedadınızı nümayiş etdirmək, nailiyyətlərinizi dünya ilə bölüşdürmək, cəmiyyətə daha faydalı olmaq, təlimlərinizi daha müasir səviyyədə aparmaq və ən əsası, video təlimlərdən qazanc əldə etmək istəyirsinizsə, bu fürsət sizin üçündür. Siz hətta istənilən bir fən və peşəni onlayn olaraq bizim vasitəmizlə tədris edə bilərsiniz. Bunun üçün sadəcə, müraciət formasını doldurun və bizim komandaya qoşulun. Gələcək biliklər bizimlədir.